Salam əziz izləyicilər. Bu videoda kimyəvi rabitə mövzusundan 15 sual izah edəcəm. Qəbula düşmə ehtimalı olan 15 sualdır. Nisbətən A variantına baxanda çətin suallardır bunlar, amma C variantına baxanda asan suallardır. Orta çətinlikdə suallardır. Əldə etmək istəyirsinizsə bu sualları burada gördüyünüz nömrəyə, yəni mənə yaza bilərsiniz. Birinci sualdan etibarən başlayıram izahlara. Əgər izahları bəyənsəniz kanala abunə olun və videomu bəyənin, rəy də yaza bilərsiniz, həvəsiniz olsa. Başlayaq. Deyir ki, su molekulunda rabitələrin əmələ gəlməsində sərf olunan elektronlar ümumi elektronların neçə faizini təşkil edir? Suda ümumiyyətlə neçə elektron var? Öncə ona baxmalıyıq. Hidrogenin 1 elektronu var, ona görə 2 hidrogen var. 2 vur 1 yazıram, plus. Oksigenin 8 elektronu var. 1 oksigen olduğuna göre yazıram burada 8. Cevap olur burada 10 elektron var, ama bu 10 elektrondan neçəsi rabitəyə sərf olunur? Baxın, su molekulunda 2 dənə rabitə var. Hər rabitəyə 2 elektron sərf olunursa, bu 4 elektronun rabitəyə sərf olunması deməkdir. 10 elektrondan 4 rabitəyə sərf olunursa, bu da neçə faizdir? Təbii ki, 40 faizdir. Cevap D variantı. 2'de deyir A və B-ni müəyyən edin. Karbon qazında donor akseptor rabitə yoxdur. Dəm qazında var. Və amonium ortofosfatda 3 dənədir. Çünki 3 dənə amonium qrupu var. Hərəsində 1 donor akseptor rabitə olduqda amonium ortofosfat da olur 3. Cevap C variantı. Üçüncü sual. Deyir, bu molekulda rabitələrin yaranmasında neçə orbital sərf olunmuşdur? Ümumiyyətlə bu maddəni, bu molekulu açıq şəkildə yazsaq nə görürük? Rabitələrin sayını görürük. Ümumiyyətlə neçə rabitə var burada? Saysaq 1, 2, 4, 6, 5, 6, 7, 8, 9, 11. Ümumiyyətlə 11 rabitə varsa, hər rabitəyə 2 orbital sərf olunduqda olur 22 orbital. 4-də nə deyir? Dəyişkən valentli elementlər verilmişdir. Hansı variantda? A variantında. Xrom olur 2, 3, 6 valentli. Dəmir olur 2, 3 valentli. Fosfor 3, 5. Mangan da 2, 3, 4, 6, 7. Məsələn, B variantında hidrogen sabitdir. C'də kalium, alüminium, bor sabitdilər. D'də kalsium, alüminium sabitdir. Y'də natrium, flor sabitdir. 5-ci suala keçirəm. Elementlərin əmələ gətirdiyi birləşmənin formulunu müəyyən edin. X 3A'da, Y 6A'da yerləşir. Hər ikisi 3-cü dövr elementidir. Biz bilirik ki, dövr daxilində soldan sağa gəldikcə elektromənfilik artır, oksidləşdiricilik artır. Yəni bu iki elementdən biri elektron almalıdır, biri elektron verməlidirsə, X elektron verəcək, Y elektron alacaq. Çünki Y daha sağdadır. X neçə elektron verə bilər? 3 ədəd. Çünki 3 ayarım qrupunda yerləşir. Yəni xarici təbəqəsində 3 elektron var. Y neçə elektron alacaq? 2 ədəd. Niyə? Çünki 6A'da yerləşir. 8-ə tamamlanması üçün 2 elektronu çatışmır. İndi bu X 3 müsbət, Y 2 mənfini gətiririk, maddə şəklində yazırıq. Burada yazılan rəqəmlər digər elementin indeksinə düşür. Yəni X2, Y3 şəklində olacaq. Cavab B variantıdır. 6-da deyir, maddədə neçə sigma, neçə pi rabitə var. Bu maddəni açıq şəkildə yazsaq, bu şəkildə yazdım. Təkqat rabitələr, yəni burada qeyri-metaldır hamısı. Karbon və hidrogen ikisi də qeyri-metaldır. Yəni rabitələrin hamısı kovalent rabitələrdir. Təkqatlar sigmadır. Baxın, bunlar hamısı sigmadır. İki qatdan da biri sigmadır, biri pi'dir. Yəni 2 dənə pi rabitə var. Qalanları 9 dənə sigma rabitələrdir. 7-ci sual. Natrium 3 XO4 maddəsindəki X'in elektron formulu
2s2, 2p6 olarsa neytral X elementinin dövrü sistem cədvəlindəki mövqeyini müəyyən edin deyir. Natrium 3 XO4'də X'in oksitləşmə dərəcəsini A deyək. Natrium müsbət 1, oksigen mənfi 2-dirsə, 3 dənə natrium var, müsbət 3, bir dənə X var, A. 4 dənə oksigen var, mənfi 8 bərabərdir 0'a, A bərabərdir müsbət 5'ə. Yəni, buradakı X neytral X deyil, müsbət 5 yüklənmiş X'dir. Və bunun elektron konfigurasiyası 2s2, 2p6'dır. Yəni, belə də deyə bilərik. X müsbət 5'in 10 elektronu var. Deməli, neytral X'in 15 protonu, 15 elektronu var. Biz X elementinin konfigurasiyasını yazanda 15 proton, 15 elektrona görə yazmalıyıq. 1s2, 2s2, 2p6, 3s2, 3p3. İndi görək, bu element harada yerləşir? 3-cü dövrdə və 2 ilə 3 toplayanda olur 5. 5 A yarım qrupunda yerləşir. Cavab C variantı. 8-də deyir, verilmiş maddədə hansı orbitalların örtülməsi ilə yaranan rabitə yoxdur? CH3, CH, CH, xlor. Birinci karbon, ya da belə deyək, soldan birinci karbon sp3 hibridləşməyə malikdir. İkincisi sp2, o birisi də sp2 hibridləşməyə malikdir. Xlor P'dir, hidrogenlər də S orbitalları ilə rabitədə iştirak edirlər. Burada sp3s var. Baxın, bu karbonla hidrogenlər arasında. Bu var. sp2s var. Bu karbonla hidrogen arasında, həmçinin bu karbonla hidrogen arasında. sp2p var. Gördüyünüz bu rabitə sp2 ilə p arasındadır. sps yoxdur. Çünki bizim sp karbonumuz yoxdur. sp3, sp2 də burada gördüyünüz rabitədir. Bu da var. 9. Hansı elementin maksimum dərəcəsi müsbət 5'dir? 5-ci qrupda yerləşən element axtarmalıyıq. O da təbii ki fosfordur. Burada 5-ci qrupda yerləşən bir dənə element var, o da fosfor. Hansı maddədə həm ion, həm də polyar kovalent rabitə var? Bir baxaq. Natrium xlorda yalnız ion rabitə var. Çünki metalla qeyri-metal arasında bircə rabitəmiz var. Vəssalam. Kalsium oksiddə də həmçinin yalnız ion rabitəsi var. H2O-da metal yoxdur. Hər ikisi qeyri-metaldır. Yəni, yalnız polyar kovalent rabitə var. Və mis-2 hidroksiddə burada həm metalla qeyri-metal arasında ion rabitələr var. Həm də müxtəlif qeyri-metal arasında polyar kovalent rabitələr var. Və mis-2 xloriddə də ancaq ion rabitələr var. 11. İşarələnmiş karbon atomlarının hibridləşmə formasını müəyyən etməliyik. Maddəni yazıram. CH2, C, C, CH və aşağıda metil. İndi 2 qat rabitənin ətrafındakı karbonlar sp2'dirlər. Çünki bir pi rabitə var burada. 3 qat rabitənin ətrafındakı karbonlar sp'-dirlər. 2 dənə pi rabitəyə görə. Və aşağıda tək qalan karbon da sp3'dür. Burada pi rabitə yoxdur. Maksimum hibridləşmə var. Burada 1 ilə işarə olunan karbon sp2'dir. 2 ilə işarə olunan karbon sp'-dir. 3 ilə işarə olunan da sp3'dür. Cavab C variantıdır. 12'də nə deyir? XY maddələrinin kristal qəfəs tipini müəyyən edin. X bəsit maddədir. Bir molekulunda 8 atom var. Məsələn, S8. Bəsit çox atomlu maddələr molekul kristal qəfəs əmələ gətirirlər. Cavab ya A-dır, ya C. Y mürəkkəb maddədir. Molekulunda bütün rabitələr kovalentdir. Məsələn, su. Mürəkkəb maddədə ion rabitə yoxdursa, o çox güman ki, molekul kristal qəfəs əmələ gətirir. Cavab A variantı. 13. Hansı elementlər arasında rabitə yarana bilmir? Metalla metal arasında. Yəni 1 ilə 4 arasında. 14'də soruşur ki, NS2MP2 formuluna malik olan elementin minimum və maksimum dərəcəsini müəyyən edin. Əgər bir elementin elektron formulu NS2MP2-dirsə, deməli bu yerləşir 4A qrupunda. 4A qrupunun minimum dərəcəsi -4'dür, maksimum dərəcəsi -4'dür. Çünki 4'ünü almağa yeri var və 4'ünü verməyə də elektronu var. Cavab
A variantı. 15 deyir ki, hansı maddədə X elementinin dərəcəsi müsbət 5 deyil? Başlayaq, bir baxaq. Kalsium 3, XO4, 2. Kalsiumun dərəcəsi müsbət 2-dir. X-a A deyim, oksigeni mənfi 2 deyim. 3 dənə kalsium var, müsbət 6-dır. 2 dənə X var, 2A-dır. 8 oksigen də mənfi 16-dır. Sıfıra bərabər etsək, 2A 10-a, A da 5-ə bərabərdir. A getdi. Alüminium XO4. Alüminium müsbət 3-dür. X-a A deyirəm, oksigeni mənfi 2. Bir dənə alüminium var, bir dənə X var, 4 dənə oksigen var. Bərabərdir 0-a, A bərabərdir müsbət 5-ə. Getdi. Kalium 3XO4. Kalium müsbət 1 olur. X-a A deyirəm, oksigeni mənfi 2. 3 dənə kalium var, bir dənə X var, 4 dənə oksigen var. Bərabərdir 0-a, A bərabərdir müsbət 5-ə. Bu da getdi. Sink XO4. Sink müsbət 2-dir. X A-dır, oksigen də mənfi 2. Bir dənə sink var, müsbət 2, bir dənə X var. A 4 dənə oksigen var, mənfi 8 bərabərdir 0, A bərabərdir müsbət 6. Cavab D variantıdır. Axırıncısına da baxaq. Natrium XO3. Natriuma müsbət 1, X-a A deyirəm, oksigenə mənfi 2. Bir dənə natrium var, bir dənə X var, 3 dənə oksigen var, bərabərdir 0-a. A da bərabərdir müsbət 5-ə. Buradakı QR koddan da yazdığınız quizi yoxlaya bilirsiniz. Növbəti videolarda görüşənədək salamat qalın.